Xırdalan şəhərində gözəl bir hündür bir ərazidə, marşrut ostanovkasına çox yaxın bir ərazi. Ümumi sahəsi 1,3 sot torpaq sahəsi içərisində geniş bir 2 otaqlı həyət evimiz çıxıb satışa. Onu da qeyd edim ki, torpağında kupçası var dəyərli dostlar, evimizin də kupçası var. Şəxsi tikilidir, gözəl bir yaşayış evidir. Tam ideal bir ərazidədir. Av Park yaşayış kompleksinin tam olaraq arxa hissəsində düşür. Av2 villaların düz yanındadır. Metroya işləyən avtobusla arası cəmi 100 metr məsafədə ideal bir həqiqətən də həyət evidir. Qiyməti videonun sonuna qədər izləyin, sonunda açıqlayacağam. Baxın, belə bir geniş həyətimiz var, avtomobil rahatlıqla daxil olur. Bu gördüyünüz həyətdə ümumi sanuzelimizi, evimiz yerdən 4 daş kürsü üzərindən inşa edilib. Evin hər tərəfinə keçməyə boş alanı var. Yəni hazır evdir. Al, köç, yaşa. Bir daha təqdim edeyim. Torpağında kupçası var dəyərli izləyicilər. Evimizin də kupçası var. İbrahim gəl. Qaz, su, işıq daimidir. Mərkəzi kanalizasiya sistemi. Daxil olarkən bizi belə bir böyük ölçüsü olan koridorumuz qarşılayır. İsitmə sistemi kombidir dəyərli dostlarımız. Görürsünüz necə geniş koridorumuz var. Sol əl istiqamətində qonaq otağımızdır. Ümumi sanuzellər həm həyətdə, həm evin içərisində olanda isti döşəmədir yeri. Dəyərli dostlar, evdən sadəcə olaraq kombi və bətməx mebeli qalacaq. Qalan bütün əşyalar götürüləcək. Bir daha təqdim edirəm. Xüsusi mülkiyyətdir. Qiymətini sizlərə açıqlayım dəyərli dostlar. 63 min manatdır. Az bir miqdarda şirinlik olacaq bu gözlədiyiniz gözəl 2 otaqlı həyət evimiz üçün. Buyur zəhmət olmasa. Evin sanuzel təqdim elə. Sanuzelimizi yeri isti döşəmə. Bir sözlə gözəl bir həyət evidir. Yerləşmə yeri də gözəldir, əladır. Burada böyük yataq otağımızdır. Evimiz qoşa daşla inşa edilib. Görürsünüz, belə bir böyük yataq otağımız var. Normal qaydada, normal genişdə. Termosu, böyük şifoneri, taxtı rahatlıqla yerləşib. Əlavə də gəzmək üçün böyründə yerləri var. Döşəməsi taxtadır evimizin. Mətbəx alanı keçək. Bura mətbəx qismimizdə görürsünüz. Qiymətini bir daha açıqlayım sizlərə. 63 min manat real alıcı ilə qiymətində az bir miqdarda endirim nəzərdə tutulub. Dəyərli dostlar, satışda əmlaklarınız varsa bizə müraciət eləyə bilərsiniz. 070 893 90 90 nömrəmizlə və yaxud da 070 708 01 52 nömrəsi ilə. Diqqətinizə görə sağ olun.